Salamlayıram hər birinizi. Bugün sizlərə ətəkləri təqdim edəcəm. Çox sayılı istəklərinizlə belə bir gözəl ətəklərimiz gəlib. Həm gündəlik, həm veçerni, həm də iş üçün nəzərdə tuta bilərsiniz. Plisey Türkiyə istehsalı gözəl ətəklərimizin 42-dən 52-54-ə qədər ölçüləri mövcuddur. Üzərinə istənilən kofta bulu seçim edərək obrazları tamamlamaq üçün gözəl bir seçimdir bazı ətəklərimiz. Və növbəti ən sevilən və ən çox soruşulan bu bizim 8 klin, 8 klin belə yufqalardır, ətəklər. Baxın belə şifondan çox gözəl tikişlərlə 8, 4-ü öndə, 4-ü arxada klinlərlə beli rezin. Türkiyə şifonudur, belə gözəl bir şifondan hazırlanıb, əla yufqalardır. Və bu arada buraxılış üçün müəllimələrimiz də hər zaman ətəklər seçim edir, yeni ətəklər iş üçün. Nəzərinizdə olsun, bu yubqalarımız hamısı təzə gəlib, bu da çox gözəl bir ətək modelidir. Gəlin sizə daha yaxından detaylı şəkildə göstərim. Mayçını üst hissəsi beli korset kimi mədəni yığır. Alt hissəsinin plisesi belə bir gözəl keyfiyyətdə enli gördüyünüz kimi domino pianina plisələrdir. Və yanında isə xanımlar düyməli belə bir gözəl bakavoy dekorları var. Atlas baratnikli kofta seçim eləyə bilərsiniz. İstənilən zövqdə gözəl bir pencək seçim edə bilərsiniz. Əla yufqalardır. 42-dən 52-54-ə qədər ölçüləri butikimizdədir. Əldə etməyə tələsin. Çox evdən baxmayın. Hər birinizi dəvət edirik. Buyurun, poyduma gəlin.